Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Nazpəri Dostəliyeva dünyasını dəyişən oğlu Əlinin şəxsi həyatı ilə bağlı sirrləri açıb. Bir az axşam azı istinadən xəbər verir ki, bir dəqiqə verilişində qonaq olan müğənni övladının uzun müddət əvvəl boşandığını deyib. Bildirilib ki, oğlu Əliyə xəyanət edilib, Əlinin ailəsində problem oldu, onlar boşandılar. Qisas yoxdur, bu haqda danışmaq istəmirəm. Səbəbsiz heç nə olmur. Tamirlanım var. Əli dedi, ana haqqını mənə halal bilirdi, daxilən əzab çəkirəm. Tamirlanı sənə tapşırıram, onu heç kimin, hətta anasının əlində qoyma. Mən körpə övladı anasından ayırmaram. Büyüyüb gəlib nənəsini tapacaq proqramda bildirilib ki, gəlini Tamirlanı ona vermək istəyib. Bu haqda deyilənə Nazpəri verməyib nə edəcək? Verməyə bilər, ana olasan gərək. Cavabını verib, bacısı Zeynəb Dostəliyeva isə qisas qiyamətə qalsın sözlərini söyləyib.